Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinin ərazi üzrə polis bölməsi əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Sabir Abdullayev şəhər ərazisində saxlanılaraq polis bölməsinə gətirilib. Onun üzərində şəxs axtarış keçirilən zaman bir ədəd atəşə yararlı revolver tipli tapanca götürülüb. Silahı gətirdim, 10 gün onları tapmışam belə. Silahı gətirdim, məşədə biraz şey elədim, həvəs üçün də bir həvəs edim, baxdım elədim, sonra fikirləşdim, aparım onu tulluyum. Heç də elə götürdüm, aparıb belə üstümdə idi, belimdə. Apardım zibilliyə tullamağa, polis yaxınlaşdı. Götürülən maddi sübut ekspertiziyaya göndərilib. Faktla bağlı Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat idarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.